Azərbaycan vətəndaşları Dilqə Məskərov və Şahbaz Quliyevin işğal altındakı Azərbaycan ərazilərində Ermənistan tərəfindən girov götürülməsindən 5 il ötür. İki azərbaycanlı mülki şəxsin Ermənistan girovluğunda işgəncə altında saxlanıldığı 5 il ərzində Azərbaycan tərəfinin bütün səylərinə baxmayaraq, Ermənistan tərəfi beynəlxalq hüquqa məhəl qoymur, beynəlxalq təşkilatlar isə məsələyə ikili standartlarla yanaşır. 5 il ərzində Azərbaycan bir beynəlxalq səviyyədə bir təcrübə keçmiş oldu. Çünki bilirsiniz ki, Dağlıq Qarabağ münaqişəsi başlayandan bu yana 3888 Azərbaycan vətəndaşı əsir itkin düşmüş, girov götürülmüş sayılır. Lakin Ermənistan tərəfi zaman-zaman bu faktları inkar eləyirdi. Lakin məhz 2014-cü ilin iyul ayının 11-də 3 Azərbaycan vətəndaşı Dilqə Məskərov, Şahbaz Güliyev və Həsən Həsənov ermənilər tərəfindən girov götürüldükdən sonra Azərbaycan tərəfi, Azərbaycan dövləti bir komanda şəklində bu məsələyə yanaşdı və bütün mümkün beynəlxalq platformalarda girovlarımızla bağlı beynəlxalq iş aparıldı. Ölkə başçısı cənab İlham Əliyev hər dəfə beynəlxalq görüşlərdə, təmaslarda bu məsələni qaldırdı. Xarici İşlər Nazirliyi, əsir itkin düşmüş, girov götürmüş vətəndaşlarla əlaqədar dövlət komissiyası bu istiqamətdə intensiv iş apardı. Azərbaycan vətəndaş cəmiyyəti, hüquq müdafiəçiləri, habelə Azərbaycan mətbuatı da bu 5 il ərzində hər zaman bu məsələni gündəmdə saxladı. Təbii ki, bu məsələ iki istiqamətdə aparılırdı. İlk növbədə həmin vətəndaşların qısa zaman ərzində girovluqdan azad olunması və öz ailələrinə qovuşması, çünki bu 5 il çox uzun bir müddətdir. Bu hər gün, hər saniyə onların səhhətində, həyatında müəyyən neqativ izlər buraxır. Bu baxımdan Azərbaycan hər dəfə bu məsələni beynəlxalq platformalarda qaldırırdı. İkinci tərəfdən isə bütün mümkün beynəlxalq təşkilatlarda, beynəlxalq platformalarda əsir və girovlar məsələsi üzərindən Ermənistanın işğalçılıq siyasətinin ifşa olunması, beynəlxalq ictimaiyyətin diqqətini Dağlıq Qarabağ münaqişəsinə çəkmək idi. Əfsuslar olsun ki, bütün bu fəaliyyətlərə baxmayaraq Ermənistan beynəlxalq çağırışlara, beynəlxalq qətnamələrə, bəyanatlara məhəl qoymur. Bu Ermənistanın bir dövlət olaraq işğalçılıq mahiyyətindən irəli gəlir. BMT-nin Təhlükəsizlik Şurasının 4 məlum qətnaməsini yerinə yetirməyən bir dövlət. Təbii ki, əsir və girovlar məsələsində də pozitiv addım atmaqdan çəkinir. İkinci məsələ isə təbii ki, Avropa institutlarının, beynəlxalq insan hüquqları təşkilatlarının məhz bu məsələdə ikili standartlardan yanaşmasıdır. Çünki biz bütün beynəlxalq platformalarda bu məsələni qaldırsaq da, beynəlxalq təşkilatlar bu məsələyə münasibətdə 3 meymun oyununu oynamağa çalışırlar. Lakin buna baxmayaraq Azərbaycan diplomatiyası bütün beynəlxalq platformalarda bu məsələni qaldırıb, Beynəlxalq Qırmızı Xaç Komitəsi də öz mandatına uyğun olaraq hər ay əsir və girovlara baş çəksə də artıq 1 il 8 aydır ki, konkret olaraq Dilqəm Əskərovdan heç bir konkret məlumat yoxdur. Haqlı olaraq onların ailələri narahatçılıq keçirirlər. Bu məsələləri biz hər dəfə beynəlxalq tədbirlərdə qaldırırıq. Amma Azərbaycan tərəfinin belə deyək, bu fəaliyyətlər nəticəsində artıq Ermənistan tərəfi də müəyyən belə deyək, geri çəkilməyə məcbur olub. Bilirsiniz ki, keçən ilin noyabr ayında rəsmi Bakının təklif elədiyi əsir və girovların dəyişdirilməsi ilə bağlı hamının hamıya prinsipi, daha sonra mart ayında Azərbaycan prezidenti İlham Əliyevlə Ermənistanın baş naziri Nikol Paşinyan Viyanada görüşü, Xarici İşlər Nazirlərinin Moskvadakı məlum görüşləri zamanı əldə olunan humanitar addımların atılması ilə bağlı ilkin razılıq və bütün bu fəaliyyətin nəticəsi idi ki, iyunun 28-də ölkə başçısının tapşırığına əsasən əsir itkin düşmüş, girov götürmüş vətəndaşlar ilə dövlət komissiyası Beynəlxalq Qırmızı Xaç Komitəsinin vasitəsilə mülki əsir Elvin İbrahimovun erməni diversant Zaven Karapetyanla dəyişdirilməsinə nail oldu və bu tərəflər arasında ilk humanitar bir təmas idi və rəsmi Bakının təklif elədiyi hamının hamıya prinsipinin mərhələli şəkildə həllini biz artıq müşahidə edirik ki, bu da ilkin mərhələ idi. Mən bir hüquq müdafiəsi kimi inanıram ki, növbəti həftələr ərzində, növbəti mərhələlərdə artıq digər azərbaycanlı girovlar, Dilqə Məskərov və Şahbaz Quliyev də erməni diversantlarla dəyişdirilərək öz ailələrinə qovuşa biləcəklər.